Putin üç tərəfli bəyanatın icrasını heç kim ləngidə bilməz. Azərbaycan, Rusiya prezidentləri və Ermənistan baş naziri arasında imzalanmış üç tərəfli bəyanatın icrasını ləngitmək istəyən insanlar başa düşməlidirlər ki, bunun alternativi yalnız müharibədir. Bu sözləri Rusiya prezidenti Vladimir Putin Qarabağa Rusiya sülh məramlarının yerləşdirilməsi ilə bağlı iclasda bildirib. O qeyd edib ki, belə bir şey baş versə, müharibədə ölənlərin qanı həmin adamların əlində qalacaq. Hər kəs bunu dərk etməlidir və öz-özünə bununla bağlı hesabat verməlidir. Особенно гражданским лицам, и в первую очередь гражданским лицам, которые оказались в зоне конфликта и пострадали.